koronavirusla bağlı yüzlərlə sualımız var. Bütün suallara minlərlə koronavirus xəstəsini müalicə etmiş həkim, Johns Hopkins Universitetinin təlimçisi, terapevt Agil Axundov cavab verəcək. Niyə həkimlər deyir ki, vaksinasiyadan sonra 3 gün çinmək olmaz? Vaksinasiya haqqında olan söhbətlərdən sonra əmələ gələn doğru bildiyimiz yanlışlar siyahısına aiddir, sanki bir mifdir. Belə bir anlayış ümumiyyət etibarilən yoxdur. Əlimizi yuduğumuz kimi, ayağımızı yuduğumuz kimi, qida qəbulundan əvvəl əl yuduğumuz kimi, səhər-səhər tezdən yuxudan duranda dişlərimizi fırçaladığımız kimi, eyni zamanda çinmək adlı bir anlayış gigiyena tədbiridir və bunun vaksinla ümumiyyətlə heç bir əlaqəsi yoxdur. Sual doğulanda çox yəqin ki, insanlarda belə bir yəni fikir əmələ gələ bilər ki, bir ara deyirdilər ki, COVID-19 xəstəliyini keçirdən, koronavirus yuxarı tənəffüs yolları xəstəliyini keçirdən insanlar üçün bir müddət çinmək olmaz. Əlbəttə ki, onlar, bizim gündəlik yaşadığımız rejim var, bizim gündəlik yaşadığımız həyat tərzi var və bizim gündəlik vərdişlərimiz var. Duş qəbul etmək, yuyunmaq onlardan biridir və heç bir vəclə bunu kənara qoymayın. Səhhəti vücud.